Xəbər verdiyimiz kimi Prezident İmam Əliyevin sərəncamı ilə bir sıra məhkum olmuş şəxslərin əfv edilməsi sərəncamının icrasına başlanılıb. Hazırda biz 10 saylı cəza çəkmə müəssisəsindəyik və burada da 16'ya yaxın məhkumun azad olunması haqqında sənədlər verdi. Kadrları da görürsünüz. Onlar artıq bugündən etibarən azaddılar və qeyd edim ki, əfv olunanların yaşı 65'dən yuxarıdır. Tək 65'dən şərt 65'dən yuxarı olmaq deyil. Burada həm də səhhətində problem olanlar, xüsusi qayğıya ehtiyacı olanlar da nəzərə alınır və bu insanlar sayı 176 nəfərdir ölkə üzrə. Qeyd edim ki, həmin bu 10 saylı cəza çəkmə müəssisəsində məhkumların 16'sı bugün azadlığa buraxılır. Onların xüsusi qayğıya, səhhətində problemləri olduğu üçün koronavirus təhlükəsindən yoluxmaması üçün məhz azadlığa buraxılır. Siz də hazırda həmin məhkumları görürsünüz və onlar bu dəqiqələrdə azadlığa can atır və sənədlərini alırlar. Bir neçə dəqiqədən sonra məhz bu qapıdan çölə çıxacaqlar, azadlıqlarına qovuşacaqlar. Qeyd edim ki, 176 məhkum içərisində hətta ömürlük həbsə məhkum olanlar da var ki, onlar da bugün azadlıqlarına qovuşur və həmin məhkumların, ömürlük məhkum olanların artıq bir neçə ilini onlar həbsxanada keçiriblər və onların səhhəti nəzərə alınaraq, üstəlik də bu cəza çəkmə müddəti ərzində özlərini yaxşı aparmaları, bütün davranışları nəzərə alınaraq onlar azadlığa buraxılır. Siz isə realı izləyin, çünki dünyada və ölkədə baş verən ən son xəbərləri Real TV-sə çatdırır.